Digər şıxlinski yazır, sənin korporativ ünsiyyətlərdir. Zəhmətkeşlik, inatkarlıq, cəsarət, düzgünlük, dürüstlük. Yəqin insanlarla problem deməzdim, ola bilsin ki, anlaşılmazlıqlar var ya. Onlar da ki, insanların bir-birindən fərqlənməsi ilə bağlıdır. Və məncə biz bir-birimizə qarşı daha anlayışlı, daha humanist olmalıyıq və bir-birimizin fərqini qəbul etməliyik. O zaman ünsiyyət daha asan və daha xoş olar.